Gəlin, problem yox. Siz var olsunuz. Biz sabah ilə qoruşmalısınız. İdarəsində. O gün məsələn bizim çatdırdıq. Biz yəni 7-8 nəfər sinəsində olmuşdu polis fotoqrafı. Mən onunla bağlı şikayət etmişəm, izahat yapmışam. Yəni baxdılar, bura gedir. Eliklə təhqir edir. Polis atmaqla. Şikayət. Belə idi, belə idi. Yəni mən Siz həmin əməkdaşlar görməyə gəldiniz. Yox, bugün indi yox. Sorun görərik, siz bizi onsuda götürəsiz burdan. Sorun onları dəvət edirlər. Biz sizə götürürük. Bu belə çıxırlar. Bizim azad toplaşma, azad ifadə eləmək hüquqlarımız var. Müraciət qaydasınız da bayaq. Müraciət qaydası. Sərbəst toplaşma haqqında qanunun 5-ci maddəsi göstərilir. Yaxşı. Müraciət edirsən, müvafiq icra etmək orqanına. İcazə verirlər. Bir dəqiqə, adınız nədir? Adım Elmir bəy. Elmir bəy, mənim də Elxan. Deməli, biz toplanla bağlı, məsələn, digər şeylərlə, iftarın dinləməsi ilə bağlı neçə dəfə şikayət vermişik. Bizim Bakı İcra Hakimiyyətindən neçə ildir məhkəməmiz gedirdi. Bizi dolayanda, siz özünüz bilirsiniz, mən özüm qanun tərəfdarıyam. Amma qanunu mühafizə edən əmək tərəf, riayət eləməyəndə, onda biz bambulayıb, yanıb baxırıq ki, itləri güllələyirlər gözümüzün qabağında. Polis əməkdaşı gəlir, onu güllələyir. Qaydada da, yəni bu da çıxış yolu deyil. Yəni, bəs biz dialoga çağırırıq. Bir dəqiqə. Biz sizə sonra bu tələblərimizi göstərəyik, məsələn, itlərin güllələməsi ilə bu. Bu formatda olmuraq, ikisədə ictimai yerdə götürüb nə? Niyə, əzizim, Elmir bəy, niyə? Mənim bir vətəndaş kimi hüquq ifadə eləməyə hüququm var, ifadə eləyə, üç sözlərdir. Biz sənə sözünü deyək ki, yəni müraciət edək. Stop yoxdur, mən eləyəm. Çəkin, çəkin. No, biz onları qarışa bilmərik. Mən məsələn deyə bilmərəm onu, çəkin, çəkin. O, onları qarışa olsun, mən şəxsən özüm də jurnalistəm. Məsələn, ayağımda qəlb var, hər bir zonada olmuşam. Müharibədə olmuşam, dəstə müharibədə olmuşam. Olsun, o bizim işimizin. Mən sizə açıqlayım, siz üçün, mən hüquq mühafizə orqanlarının burada bu qohumlarım çoxdur. Amma biz çox zaman əlində varmışız. Mən özüm iki dəfə terror qrupun əlinə düşmüşüm. Və mən sizə deyim ki, məsələn, onlardan birində mən çoxdur görmüşəm. O birisində mən özümə, bəzən mən görürəm ki, bizdə polis əməkdaşı mənə onlardan, terror qrupundan daha çox çoxdur. Həqiqətən. Bu şəxsən iki gün bundan qabaq. Mən sizə deyirəm, mən özümə öz qohumlarıma da deyirəm. Demişəm, mən... Bugünkü aksiyanın çıxışmaq istəyirəm. Hələ, hələlik çıxışıb gəzməyə. Aydındır, amma bir tələbiniz var da, yəni boş-boşuna... Dəli, bizim 19 günümüz var, yol tərkəsi yazılmalı. Hansı ki, otopon rəhbərləri görməlidir. Yəni, bu üç mağdur kontrol altında olmalı, toplanış hələdir. Ümumən, hər bir
təşkilat olduğu kimi o ictimaiyyət onun işini kontrol edə bilməlidir. Hal-hazırda da bizim 19 dənə addımımız var, 19 dənə tələbimiz var. Biz onları da sizə də göstərə bilərik. İl bu, bir ildir ki, biz o toplana müraciət edirik. Gedirik, məsələn, toplanın qapısının qabağında dayanırıq. Onlar bizi futbolluyurlar, yəni belə deyək də, üzr istəmir, belə deyək. Yəni, ən kobud şəkildə orada insanlarla rəftar edirlər. Ora gətirirlər itləri, küçə sahibsiz itlərini. Və bu da bir iş deyil, yəni o küçə sahibsiz heyvanların kontrolü, sayının kontrolü onları nə öldürməklə mümkündür, nə götürüb parası aparmaqla mümkündür. Yəni, yox eləməklə də mümkün deyil. Onlar şəhər ekosisteminin bir əsas fəal üzvləridir. Yəni, əskisinə insanları öyrəşdirmək lazımdır ki, biz təbiətlə və təbiət üzvlərinin bərabər yaşaya bilək. İnsanları isə, indi siz hansı kimi açsaz itləri belə şəkildə göstərilir. Elə bil ki, biz, bizim ölkənin ən böyük düşmənləri itlərdir, sahibsiz itlərdir. Biz vətəndaş kimi mən sənə utanıram. Biz gedib erməni ilə vuruşmuruq. Biz gedib, məsələn, bizim torpaqlarımızı zəhbirlərlə vuruşmuruq. Bəli, biz gedib onlarla vuruşmuruq, biz gedirik vuruşuruq, məsələn, sahibsiz itlərlə, belə çıxır. Yəni, bunun da elmi yolu var, onun elmi kontrol yolu var. Sahibsiz itlərinin, sahibsiz heyvanlarının, ev heyvanlarının, onların hüquqi statusu ev heyvanlarının. Onların sayının kontrolun yolu var, elmi yolu. Yəni, biz sabah buradakı itləri vəhşicəsində güllələyək, tutaq ki, hüquq mühafizə orqanları, icra hakimiyyət orqanları. Günləliyə sabah onlar təzdən gəlib burada yaşayacaq, balalıq olacaqlar. Onun elmi yolundan bir dəfə həllindirilməsi yolu var. Sadəcə burada bir neçədən faktor var. Əsas rolda korrupsiya olunur. Korrupsiya, sonra umumən hər bir sahədə olduğu kimi çox məmur kütbeyindir. Gördüyü və gördüyü sahəni, işlədiyi sahənin heç əsaslarını da bilmir. Mən demirəm belə dərini elmi yolu. Belə. Sizin istəyiniz, tələbiniz nədir hal-hazırda? Bizim tələbimiz odur ki, məsələn, hal-hazırda, umumən bizim vətəndaş kimi, təkcə bugün yox, tələbimiz odur ki, toplan insanlarla işlənsin, yəni vətəndaşlarla işlənsin. Siz neçə nəfərsiniz bugün, təkcə sizsiniz? Mən deyə bilmərəm neçə nəfər, siz özünüz görə bilərsiniz. Danışan yalnız sizsiz ona görə. Olsun, siz hər kəsə yaxınlaşıb soruşa bilərsiniz. Siz bura nəyə gəlmişsiniz? Bura yox. Stop toplan deməyə gəlmişik. Heyvanlar soyduğuna qarşı çıxırıq. Maliyyəndirilən bu təşkilatdır. Fonddur daha doğrusu. Sirio Fond maliyyəndirilməsin artıq toplanıyor. Bu toplan dursun. Heyvanlar soyduğunu vuramaz. Daha mədəni yollar var. Heyvanlar nəzarətindən daha mədəni yox. Qısırlaşdırma məsələn. Amma bunlar öldürürlər. Öldürmə mərbəsində. Niyə üçün öldürürlər? Əslində, bilim qədər fond bunlara pulaydır toplamağa. Aha. Ama toplam bunlara əlbəttə ki, qoyurlar ciblərini və heyvanları öldürmək daha rahat görürlər. Çünki heyvanı öldürənə bir günlə nə qədər bağlayırlar. Öldürürlər, amma pulu qoyurlar ciblərini. Hər heyvan 170-200 madarası pulayırlar. Qısırlaşdırmasına, dərmanlar filan. O pul ciblərinə qoyurlar, heyvan toplamı öldürürlər. Kim eləyir bunu? Əlbəttə ki, toplam. Biz də bunu dur demək. Sizdən başqa kimsə var yenə? Buyurun, siz ne için gelmiştiniz? Tamam. Akşam. Bir şey diyelim. Tamam. İyi tamam. Ne danıştın? Danıştın sen neden? Siz ne için gelmiştiniz buraya? Toplaşmanın məqsədi neydi? Məqsədim yani heyvanlar çöllerde öldürülmesin. İnsanlar yani ki heyvanlar qayğı göstərsin yani. Ölkədə yani problem heyvanlar öldürülür, atılır. Hər tərəfdə yani bir dəfə video görüntü çıxmışdı. Hansı rayonda bələdiyyə heyvanları yani ki öldürür, bir tərəfə yığır bələdiyyə yani heyvanlar tələfatı yani ölkədə baş verməsi yani. Onlar da bir canlıdır yani. İnsan canlı olduğu kimi onlar da bir canlıdır. Bu qədər. Çox sağ olun. Toplanın sayəsində başarılı heyvan qətləmlərinə etiraz olaraq gəlmişdim. Mən də elə dostlarla bir yerdə ki, etiraz edək ki, bu heyvanların ölümünə artıq son verilsin. İndiyə qədər, nə qədər heyvan öldürüblər? Valla, sayını dəyə bilmirəm, amma yəqin ki, bir
çox heyvanların hamısını götürüb öldürürlər. Yəni sayları dəqiq. Bu ölkə ərazisində baş verir, yoxsa bir dənə Bakı şəhərindədir? Ölkə ərazisində bütövlükdə heyvan qətliamları var. Bir çox rayonlarda var. Mən özüm Lənkəranda yaşayıram və Lənkəranın özündə belə bir çox bu hallar baş verir. Özüm görmüşəm bunu. Əlimizdə bir də faktlar belə var hamısı. Mən bölgələrdə bunu icra edən kimdir? Bakıda toplan deyirsiniz. Bölgələrdə biz düşünürük ki, icra hakimiyyətlərinin verdiyi qərarlar sayəsində bu baş verir. Yəni, çünki onu öldürən insanlar sonradan polisə bir şikayət eləsəydi, nə tutulur, nə bir şey. Polisə gedib girəndən sonra da heç nə olmamış kimi çıxır sonra. Heç bir nəzərim olmur, nə bir şey olur. Polislərin səsi bizdən daha çox çıxır və bir növ aksiyanı da saxlayırıq. Vətəndaşı niyə saxladınız? Adınız, soyadınız? Vətəndaş, adım patlıyor. Söz ifadə edin. Gəl, yaxınlaşdı, abla, tez ol. Sən nə üçün həbs etdin? Gördüyünüz kimi bir aksiyada iştirak edən bir nəfər həbs alındı, saxlanıldı. Vətəndaş niyə saxlanıldı? Vətəndaşı niyə saxladınız? Və gördüyünüz kimi qoymadılar bizə açdı plakat açmağı. Elə. Nə yazmış? Nə yazmış? Dur toplan. Necə? Dur toplan. Dur toplan. Stop qətliamı son. Stop qətliamı son. Yekun maçdı? Yekun maçdı. Yekun maçdı. Qətliamı son. Qətliamı son. Qətliyəməsən. Vətəndaşlar yolunun içində taksiyə mindirərək ərazidən uzaqlaşdırıldı.
Saxlanılan kimlər idi? Ad soyadını deyərdiniz. Kimlər idi saxlanılan? Zeyd Əziz, Elxan Mirzəyev. Aha. Başqa? 3 nəfər idi. Kamran Məmmədli. Bəli, hamısı saxlanıldı. Necə saxlanıldı? Saxlanıldı. Bir çıxış dedin aksiyayla. Stop topla. Heyvanları soydu. Heyvanları öldürdü. Milyonları mənimsəyimlər elə bu heyvanı. Pul ayrılıb, avqa belə göstərilir, amma pullar onun üçün yiyilir, təbii də külləri yiyilir. Biz bunu daha anlaması üçün basmışdır aksiyyət, imkan verilərlər qatlatıq. Elxan Mirzəyev, Zeyd Əziz, Kamran Məmmədli. Nərman Abdullah da var. Nərman Abdullah da var. Vallahi yarın yine çölde patlayacağım. Değil mi? O çamadan güzel çözüldü. Tamam bir gezdim. Niza. Ha Niza. Niza. Ben de bir soru. Tek bir soru. Ne? Toplam mı? Kim el? Kimdir? Kimdir? Sənə kimdir? Toplamı da bəti kimdir? Bilmirik. Məşhurlaşdırır. Sen mənə çəkimi çək də, qəşəng çəkəsən, iki dənə çəkil çək, sonra mənə atarsın. Biraz möhkəmdən uca səsin. Olsun. Bu nədir? 6 vərəq? Hə, onu oxumaq olar. İlk 2 abıza soxub əsdir. Cənab Prezident, biz heyvansarı vətəndaşlar olaraq özünü sahibsiz itlərə qayıq mərkəzi kimi göstərən toplam təşkilat əməkdaşlarının qanunsuz əməllərinə etirazımızı bildirmək üçün bu məktubu yazıb. Bu qurumun reallıqda sahibsiz itlərə etdiklərini ancaq qətliyə mandandırmaq olar. Bəmin. Öncədən demək istəyirək ki, hal-hazır toplamın yerləşdiyi ərazində Azərbaycan heyvansarı hərəkatı üçün simvolik əhəmiyyəti var. Uzun müddət burada rəsmi olaraq Başı Şəhər İcra Hakimiyyəti, Mənzil Kommunal Təsərrüfat Departamentini Sanitariya və Texniki Təmizlik İdarəsində adlandıran və xalq arasında it qutusu, Sovaçi Yasib kimi tanınan itlər üçün
o spinistik var və yuxarı deyil də dönmüş dırnaq arası sığınacaq yerləşir. Sahibsiz itlərə qarşı burada hər cür vəhşilik törədirdi. Onlar gülləyirdilər, zəhərləyirdilər. Dir-dir sola yandırırdılar, başlarına vurmaq öldürürdülər. Bilə-bilə sağlam heyvanlara, xəstə heyvanlara eyni qəfəsdə saxlayırdılar. Bu itlər tamamilə yeməksiz, susuz və hər hansı tibbi yardımdan məhrum idi. Buna görə də bu yerlə bağlı hər bir şey həmişə heyvan səfərlərinin diqqətini cəlb edəcək. Sahibsiz heyvanlarla bağlı vəziyyət çox ağırdır. Küçələr onlara doldur və onlar sayı nəzər altında saxlanılmalıdır. Ancaq yalnız insaflı və elmi tərəfindən təsdiqlənmiş üsullar. 2013-cü ildən etibarən heyvansal cəmiyyət aktiv şəkildə it qutusunun qeyri-qanuni fəaliyyətinə mübarizə aparmaqdadır. Vətəndaşların Bakı Şəhər İcra Hakimiyyətinə qarşı 98 saylı məhkəmə iddiası üsyanı Azərbaycan məhkəməsinə davam etdi. Ondan sonra isə Avropa İnsan Hüquqları Məhkəməsinə göndərildi. Bu yolda inqilabi qərarlar, o cümlədən Ali Məhkəmə sahibsiz heyvanların sayının tənzimlənməsi üçün qəddar üsulların işlədilməsinin qeyri-qanuni olduğunu təsdiqlənməsi ilə üzləşdi. Bu, əlbəttə ki, Azərbaycan Respublikasının 2007-ci ratifikasiya etdiyi ev heyvanların mühafizəsi haqqında Avropa Konvensiyası sahibsiz heyvanların sayını ancaq mürüvvətli yollara tənzimlənməsini tələb edən 12-ci maddəyə təmin edir. Uzun müddət çəkən məhkəmə iddialarına müdaxilədən it qutusunun əməkdaşlarının qeyri-qanuni əməllərinin kişi və xüsusilə sosial şəbəkələrin işıqlandırılmasının hər həftə söz gedən idarənin qabağında başlayan etiraz aksiyalarının, aidiyyəti qurumların, ünvanların etiraz məktublarından, ərcəmi əmkarlar tərəfindən dəstəklənən xarici Azərbaycan diplomatik nümayəndələri qabağında nümayiş etdirilməsindən sonra bu hadisələrin fəaliyyəti ölkə hakimiyyəti tərəfindən 2018-ci il may ayında dayandırıldı. Bəli. Bu uzunluğunda hamısını oxuyacaqsınız indi bunu. Aktual problemlər. Aktual problemdir. Bəyanət qısa lakonik olmalıdır. Bu bəyanət deyil. Arada müraciət edirəm. Mərkəz əlaqə saxlamağının mümkün olmaması. Nə şəhər nömrəsindən edilən zənglər, nə qədər qaynar xətt edilən zənglər cavab verilir. Mərkəzin əməkdaşlarının böhtanlara, provokasiyalara, müzakirə, konstitutiv deyici işbə. Ünsiyyət yerində heyvan səfərə öz adlarına böhtanlar üzləşdirilir. Heyvan səfərə cəmiyyətdə hər cür insan var. Həm cavan, həm yaşlı, həm yoxsul, həm var. Qarabağ qazilərinin tutmuş dövlət məmurlarına qədər cəmiyyətin hər bir təbəqəsi burada təmsil olunur. Onların əksəriyyətinin bir və ya hətta iki ayrı təhsili var. Bunu nəzərə alaraq biz toplan rəhbərlərinə bizə qarşı trollar, provokatorlar və onlara yaxın olan kişilər, provokativ məqamlar, yalan xəbərlər, xüsusilə heyvan səfərə cəmiyyətin qeyri ədaktiv və ya məsələdə maddi maraqlar mövcud imiş kimi göstərməsi bizə bilməli olaraq böhtan xarakterli və destruktiv sayır. Sahibsiz itlərin demonlaşdırılması, itlərin uşaqların üstünə cümür. Onlar agresivlər, sizin uşaqların üstünə cümsar nə edərsiniz ki, bir savad argumentlər böyük dərəcədə keçmiş it qutusunun əməkdaşlarının argumentlərə bənzəyir. Və bu bizi keyfiyyətə salır. Çünki bu aydındır ki, heyvanlara onları sevən insanlar işləməlidir. Belə propagandalar, habilə toplan mərkəzi ilə əməkdaşı qədər kimdə itlərlə bağlı uydurulmuş əhvalatlar və sosial şəbəkə qorxu yanında niyə etmək, yəni itlər, köy uşaqların üzməkdədir. Agresiv və tərkəl olduqda yetkiləsi, ən azı sahibsizlərin ayrı məhzulunda bir insanın qorxu və hekayələrin araşdırmasından sonra əksəriyyətin yağı olmalıdır. Daha nadir hallarda isə şişirdilmiş olmağının məlum olduğu nəzərət alaraq daha çox erməni artıq olduğu üçün suları bəzir, belə suları bəzir. Çox